Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimov. 7 fevral 1988-ci ildə Bilasuvar rayonunun Əliyabad kəndində zəhmətkeş bir ailədə dünyaya göz açmışdı. 1994-cü ildə Şəhid Piriyev adına Əliyabad kənd orta məktəbinə getmiş, 2005-ci ildə oranı bitirmişdi. İlə həmin il Bilasuvar rayon hərbi komissarlığından Milli ordu sıralarına çağırılmışdı. O, daxili qoşunların xüsusi təyinatlı bölüyündə xidmətə başlayır. Qısa müddətdə çavuş rütbəsi alır. 2007-ci ildə ordudan tərxis olunaraq bir müddət mülki işlərə çalışır. Lakin vətən sevgisi hər şeydən üstün gəlir. Könüllü ərizə yazaraq yenidən ordu sıralarına qayıdır. Mübariz İbrahimov bir müddət Silahlı Qüvvələrin Təlim Tədris Mərkəzinin gizir hazırlıq kursunda təhsil alır. Sonra ehtiyat hərbi hissədə xidmətə göndərilir. Mübariz burada xidmət etmək istəmirdi. Yalnız ön cəbhədə olmağa çalışırdı. O dəfələrlə komandanlığa ərzə ilə müraciət edərək onu ehtiyat hərbi hissədən ön xəttdə yerləşən bölmələrdən birinə dəyişməsini xahiş edir. Nəhayət, istəyinə nail olur. Bu, arzusuna da çatır. Gizir Mübariz İbrahimovu bu ön xəttə gətirən bir amal, bir istək idi. Vətən, millət, torpaq. Onun qəlbində bir müqəddəs fikir hakim kəsilmişdi. Məzlumun dostu, zalımın düşməniyəm. Zaman etibari ilə bu, çox qısa bir vaxtdır. Ancaq bu qısa zaman kəsiyində, Mübariz sözün əsl mənasında özünün zabitlərə, əskərlərə sevdirə bilmişdi. Bir sözlə hamının məhəbbətini qazanırdı. Tanrıya bağlı bir insan idi. Həmişə ehtiyacı olanlara kömək etməyi, onlara mənəvi dayaq olmağı xoşlayırdı. 18 iyun 2010-cu il Tərtər rayonu yaxınlığında yerləşən Şiştəpə adlanan ərazi saat 23:30-dur. Bir qrup erməni hərbiçisi atəşkəsi pozaraq mövqələrimizə hücuma keçir. Həmişə səngərdə ayıq-sayıq dayanan milli ordunun əskərləri bu dəfə də düşmənə layiqli cavab verirdi. Gizir Mübariz İbrahimov bu döyüşdə xüsusilə fərqlənirdi. O hücuma keçən erməni yaraqlılarının həmləsini dəf edərək tək başına düşmənin onlarla canlı qüvvəsini məhv edir. Bu döyüşdə o qəhrəmancasına həlak olur. Subay idi. Azərbaycan Respublikası Prezidentinin 22 iyul 2010-cu il tarixli fərmanı ilə İbrahimov Mübariz Ağakərim oğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdir. Bilasuvar rayonunda adına küçə və orta məktəb var. Allah sənə rəhmət eləsin, şəhidim. Bir oğul yetişdi ana vətəndə. Ürəklərdə qaldı gözdən itəndə, şəhid olmaq üçün getdi gedəndə, haqsızlığa sinə gərdi Mübariz. Yadigarı namə oldu, söz oldu, vətəninə, öz əhdinə düz oldu, bir gecədə silinməyən iz oldu, yüz yağını yerə sərdi Mübariz. Qeyrətinə sığdırmadı olanı, getdi haqq əli ilə bölsün yalanı. Allah tapşırdı ata-ananı, ürəyində vətən dərdi Mübariz.